Yerli şov biznesin ən çox dinlənilən müğənnilərindən biri Üzeyir Mehdizadədir. Milyonlarla insan istər Azərbaycanda, istərsə də ölkəmizdən kənarda Üzeyri dinləyir. Bəs görəsən Üzeyir kimi dinləyir? Maşında gedərkən kimin mahnılarına qulaq asır? Müxbirimiz Elyar eyni sualla sənətçiyə müraciət edib. Üzeyirin cavabını isə süjetimizdən izləyəcəksiniz. Dünyanın bir çox şəhərlərində ən əsası qonşu ölkələrdə sevilib dinlənilən, xeyli pərəstişkara sahib olan Üzeyir Mehdizadəni yerli şov biznesdə dinləyənlər çox olsa da, onu dinləməyən və bunu açıq aydın efirlərdə etiraf edən məşhurlar da var. İstər Nadir Qafarzadə, istərsə də Vasif Məhərrəmli bunu çəkinmədən dilə gətiriblər. Üzeyir isə bugünə kimi heç birinə cavab verməyib. Ancaq müğənni ilk dəfə Show News verilişində onu dinləməyən məşhurlara cavab verdi. Heç kimə o barədə deyə bilmərik ki, qulaq asmalısınız. Niyə qulaq asmırsınız? Bu sözü deyə bilmərik. Əlbəttə ki, mən də qulaq asmadığım sənətçilər var. Bəlkə də o, mən qulaq asmıram Üzeyirə deyən sənətçiyə, mən də qulaq asmıram. Mən qulaq asmıram Üzeyirə deyən sənətçiyə, mən də qulaq asmıram. Bəlkə də mən qulaq asmıram deyən sənətçi Üzeyir qulaq asır. Siz nadirə qulaq asırsınız? Eşit, qulaq asdığım mahnılar olubdur. Amma qulaq asmıram demirəm. Üzeyir deyir ki, məni bəyənməyib dinləməyən məşhurları mən də dinləmirəm. Niyə qulaq asmıram? Məsəl üçün, Nadir bizim sənətçidir, Vasif Məhərrəmli bizim sənətçidir. Niyə qulaq asmıram ki, məsəl üçün, əgər bu günlərim sevilən sənətçilər sırasındadırsa, tanınmışdırsa, demək, qulaq asılası sənətçidir. Üzeyir heç vaxt demə prinsipinə riayət edərək, əvvəlcədən danışmağa risk etmir. Sadəcə burada qulaq asmıram belə ola bilər ki, məsəl üçün, ola bilər ki, mən bir neçə ildir, məsəl üçün, Nadir Qafarzadə qulaq asmıram, ola bilər ki, sabah Nadir bəy elə bir mahnı ifa eləyər ki, mən gecə gündüz o mahnıya qulaq asaram. Ona görə qulaq asmıram, heç vaxt qulaq asmaram, yəni bu şeyləri deməkdən çəkinirəm. Qulaq asmasam da belə, demərəm ki, qulaq asmıram, çünki sabah qulaq asa bilərəm. Sonra deməsinlər ki, və siz qulaq asmıram. Milyonlarla insan Üzeyiri dinləyirsə, görəsən Üzeyirin dinlədiyi məşhur kimdir? Elə sənətçiyə bu sualı verdikdə, Mehdizadənin cavabı gecikmədi. Mən həmişə demişəm ki, seçimləri də, addımları da, hara gedib getməməyini belə, harada danışıb-danışmamağını, çıxış eləyib eləməməyini, yəni hiss eləmişəm, demirəm, yanında olub görmüşəm, kənardan davranışını, hər bir addımlarını nümunəvi olaraq Namiq Qaraçuxurunu görmüşəm mən. Əvvəlcədən görmüşəm, yəni bu bizim onda bizim 14-15 yaşlarımıza düşən ərəfələrdə, hansı ki onların, bəli, indi də parlaqdır maşallah, yəni İlk bizim də qulaq asan vaxtlarımız idi. Sən idin ümidim, pənahım mənim, özgəyə yox idi tamahım mənim. Sənin bircə səhvivin ucbatına rəzil oldum, nədir günahım mənim. Sənin bircə səhvivin ucbatına rəzil oldum, nədir günahım mənim. Onların oxuyan vaxtı bizim qulaq asan vaxtlarımız idi. O vaxtdan Namiq Qaraçıxırlı olubdu, məsəl üçün. Görmüşük, bəyənmişik, nümunəvi sənətkar, söz ustadı. Ancaq Üzeyirin bir neçə bəyəndiyi meyxanaçılar da var. Bizim dövrümüzə düşən bu musiqili meyxana sahəsində Akşin olub, Elşən olub. Ne gözəl mən sənə vurulmuşam, dalınca sürünmüşəm, yorulmuşam. Gecikmisən sevgili cananım var, mənim yarım. Günah edərəm, tərk eləsəm mələyim.
Bunları mütləq demək lazımdır. Mənim pakaleniyamda olan sənətçilər, dostlarımız da yəni bunu təsdiqləyə bilər bir çoxları. Çünki bu faktdır, danılmaq faktdır, bunu da demək lazımdır. Bu haqqı deməsən, nahaq olarsan.